Judo Avropa gənclərinin Olimpiya festivalı proqramına daxil. Festivalı var. Burada həm gənc oğlanlarımız, həm qızlarımız bu yarışda iştirak edəcəklər. Yəni indiyə kimi bu Avropa Olimpiya Festivalı bir ildən bir keçirilir bildiyiniz kimi. İndiyə qədər keçirilən Avropa bu yeniyetməli Olimpiya Festivalında Azərbaycan millisi hər zaman medalla fərqlənib. Amma bu dəfə tam fərqlidir. Bu yarış doğma deyərlər arasında olduğuna görə biz əlimizdən gələni artıq eləyirik ki, bu yarışda daha çox medallar, daha çox qızıllarımız olsun. Judo yaranıb 1882-ci ildə və onu yaradan insan Kano Jigoro. 1899-cu ildə judo addım atıb Avropaya, Avstraliya, Amerikaya. Və bu günləri elə bir ölkə dünyada yoxdur ki, orada judo inkişafda olmasın. Onların içində də bizim Azərbaycanda. Ustalıq, do, yol. Ustalığa yol. Ağılla, zəka ilə qələbəyə yol. Judo tək idman növüdür, fəlsəfədir. Fəlsəfəsi ondan ibarətdir ki, minimum gücü istifadə eləyərək maksimum nəticə əldə etmək. Hər idmançı, hər gənc, hər qadın bu idman növü ilə məşğul ola bilər. Jiu-jitsu-da çox zədələr olurdu. Amma judoda zədə minimumdadır. Ona görə də judo bu gün olimpiya oyunlarındadır. 1964-cü ildən judo olimpiya oyunlarındadır. Bakıda keçiriləcək Olimpiya Festivalı judoçularımızın ilk belə sınağı olmayacaq. Komandamızın üzvləri bundan əvvəlki yarışlarda da yəni judo ilə məşğulam, 6 ildir judo ilə məşğulam. Mən şəxsən mən də bir uşaq kimi mən futbolu seçmişdim. Lakin yəni Respublika Olimpiya İdman listəsinə gələndə futbol zalı bağlı oldu. Bəlkə də qismət idi. Düz futbol zalının yanında da yəni judo zalı var idi. Mən də judo zalına girdim və müəllimlərlə tanış oldum və 2013-cü ildən düz 2019-da kimi yəni judo ilə məşğul oluram. Amma məni judoya ilk gətirən yəni Elnur Məmmədli oldu şəxsən.
2008-ci ildə Pekin Yay Olimpiya oyunlarının qalibi oldu. Yəni mən də onu izləyirdim. Uşaqlıqdan onu izləyirdim, amma cüdo həvəsim yox idi. Amma o onun güləş fəndləri, onun güləş taktikası mənim xoşuma gəlirdi. Yəni ondan sonra yəni cüdonu seçdim. Olimpiya oyunlarına hazırlaşanda, yəni üstümdə çox böyük məsuliyyət var idi. Çünki yəni cüdo seçirəm, 4 ildən bir keçirilən yarışdır. Yəni Azərbaycan cüdo kimi mən bir də bir qız gedirdi. Yəni bizim üstümüzə yük çox idi, çox ağır yük gedirdi. Yəni təlim məşqlərindən həqiqətən çox ağır idi. Həm mənim çəki salmaq prosesi, həm təlim məşqləri. Yəni bunlar çox ağır idi, lakin yəni əziyyət çəkdi. Yəni bəhrəsində gördük, qızıl medal qazandım. Yəni inşallah da ki bu il EOF-u qalib olmaq istəyirəm. Yarışa şəxsən yəni çox məsuliyyətdə hazırlaşıram. Çünki EOF 2 ildən bir keçirilir. Yəni bu ildə Bakıya düşməsi bizi çox sevindirdi. Yəni mənim yaşıma düşməyə məni çox sevindirdi. Yəni öz doğma diyarları qarşısında Azərbaycan bayrağını qaldırmaq hissi yəni insana başqa sevinç verir. Dəstək, həm məsuliyyət, həm doğma diyar arasında güləşmək yəni çox sevindirici hissdir. Yəni çox güclü hazırlaşırıq həqiqətən də. Müəllimlər də çox, biz də yəni uşaqlar çox güclü hazırlaşırıq. Komanda yəni keçənlə baxmış bu ilki komandamız, yəni güclü formada komandadır. İlk yarışdan 8 idmançı ilə qatıldıq İspaniyaya. Yəni 4 medal götürmüşük, bir də 5-ci yer. Yəni hamı çox yaxşı güləşdi, uşaqların hamısı çox yaxşı güləşdi. Bu da onun göstəricisidir. İnşallah EOF-a 4-5 medal qazanacaq Allah köməyindən. Cüdo tək idman növü deyil, o idman növü olaraq çox böyük tərbiyəvi orada üsullar var. Böyüyə hörmət, baş onun üçündür ki, fikirləşmək üçündür və sənin beynin yaxşı inkişaf edirsə, sən qələbə çala bilərsən. Biz cüdo ilə maraqlanırıq hal-hazırda. Hansı geyimlər lazım olur cüdo idman növündə istifadə etmək üçün? Cüdo idman növündə əsasən kimonolardan istifadə olunur və kimonoların bədənə bərkidilməsi üçün obidən, yəni kəmərlərdən istifadə olunur. Kimonolar hansıdır bu gördüklərimiz? Bəli, bu gördüyümüz iki model cüdo kimonolarıdır. Digərləri karatedir. Əsas fərqləri isə onların materialında və tikiş texnologiyasındadır. Bəs materiallar nədən olur? Əsasən pambıq və katanın hörgü vasitəsilə hörülməsindən yaradılır. Belə izah edeyim, karate kimonolarında əsasən tikişlər olur, lakin cüdoda olmur. Bunun səbəbi cüdo idman növü əsasən dartılmaların, çəkilmələrin baş verdiyi bir idman növüdür və bu da materialın möhkəmliyi açısından baxdığımız zaman hörgülər vasitəsilə yerinə yetirilir. Bəs rənglərinə gəldikdə bu rənglərin nəsə bir mənası var? Belə izah edeyim, əvvəllər cüdoda eyni rəngdə olurdu kimonolar, sadəcə kəmərlərdə fərq olurdu. Rəqiblər bir-birini kəmər rənginə əsasən seçirdi. Sonradan isə bu birbaşa olaraq hakimlərin pozisiyaları dəyərləndirməyində problem yaratdığı üçün eyni rəng olduğuna görə qərara gəldilər ki, ağ və göy rəngdən istifadə etsinlər və bu zamanları hərəkətlərin, pozisiyaların, səhvlərin və düzlərin dəyərləndirilməsi zamanı hakimlər üçün də, rəqiblər üçün də daha asan olur. Məsəl üçün, mən qırmızı rəngi çox sevirəm. Mən istəsəm qırmızı rəngdə kimono geyinə bilmərəm. Belə deyim, satışda müxtəlif rənglərdə var. Sadəcə siz əgər olimpik və ya
çempionata hazırlaşırsınızsa, yarışlar zamanı sadəcə ağ və göy rənglərdən istifadə edə bilərsiniz. Burada kəmərləri zəhmət olmasa bizə göstərərdiniz? Cüdo kəmərləri də müəyyən bir şkala çərçivəsində gedir. Bunlar açıq rəngdən tünd rəngi olaraq dəyərləndirilir. Yəni ağ rəngdən qara rəngi olaraq. Başlanğıc səviyyəsi olaraq ağ rəng kəmərləri seçirlər. Son nöqtə olaraq isə qara kəmərləri seçirlər. Kəmərlərin özü əslində qalsa, belə deyək, Yapon mənşəli olan bir idman növü olduğu üçün kəmər deyə deyil də obi deyə adlandırılır və müxtəlif ölçüləri vardır. 280-340 kimi ölçüləri var və bədənin eninə əsasən olaraq seçilir. Və ağ rəngdən qəhvəyi rəngə qədər olan kəmərləri əsasən şagirdlikdən müəllimliyə keçən insanlar istifadə edir və daha tünd rəngləri isə artıq bu sahədə professional olan insanlar seçir. Bəs ölçü haqqında nə deyə bilərsiniz? Əsasən belə deyim, kimonolarda ölçülər iç hissəsində boy ölçüsü olaraq yazılır. Sadəcə olaraq bəzi asimetrik bədənlərdə bunu belə qəbul etmək, belə alıb yemək uyğun olmur bədən quruluşuna görə. Əsasən üst hissəsini, yəni uvagini və alt hissə ştagini seçdiyimiz zamanları nəyə fikir verməliyik? Üst hissəni seçdiyimiz zaman dirsək hissəsindən qol hissəsinə qədər, bilək hissəsinə qədər olan məsafənin 4-də 3-ünü tutmalıdır həmin bu qol hissəsi. Eləcə də ştag, yəni alt hissədə də eyni cür olmalıdır. Bundan əlavə olaraq olimpik yarışlarda və ya dünya çempionatına çıxırıqsa, qol hissəsinin açılışı 5-7 cm, ayaq hissəsinin, paça hissəsinin açılışı isə 7-10 cm aralığında olmalıdır və bunu yoxlayırlar və bundan sonra yarışa buraxılıb-buraxılmamağı ilə bağlı qərarlar verilir. Kəmərlərin belə bağlanandan sonra uzunluğu, sallanmaq həcmi? Kəmərlər bağlanarkən ilk olaraq ümumi uzunluğun orta hissəsi, qarın hissəsinə, göbək boşluğuna qoyulur və ondan sonra iki qat bağlanılır. Bağlanıldıqdan sonra, düyün atıldıqdan sonra kəmərin hər iki ucundan minimal olaraq 15 cm aşağı doğru çıxıntı olmalıdır. Aprel ayının 6-sında Çexiyada keçiriləcək Avropa Kubokundan sonra tam komanda bəlli olacaq. Artıq biləcəyik ki, biz Avropa birinciliyinə, dünya birinciliyinə, Avropa Olimpiya Festivalını kimlərlə davam edəcəyik və əsas heyətimiz kimdir? Məndə də cüdoya böyük maraq yarandı. Belə getsə Olimpiya Festivalına özüm də qatılacağım. Sənlərə baxmış bu illəri kuboklar rahat oldu. Şükürlər olsun ki, qızıl medalı vətənə gətirdi. Buna çox sevinirəm. Komandamız ciddi hazırlaşır. Güclü məşqlər gedir. İnşallah sözümüzü deyəcəyik, yaxşı medallar olacaq. Ümidlərimiz qızıl medallara da inşallah. İyulda Bakıda gənclər arasında festival keçiriləcək. Və biz ciddi məşq eləyirik ki, birinci yerə çıxmaq üçün, nəticə verməyə. Mən 6 yaşımdan idmanla məşğulam. Avropa Kubokunda mükafatçıyam, Portuqaliyada 3-cü yerə çıxmışam. Afrika çempionatında isə çempion olmuşam və 2-ci yerə çıxmışam. 3 qat Azərbaycan çempionuyam, Bakı çempionatında dəfələrlə çempion olmuşam. İnşallah yaxşı çıxış edəcəyik, Azərbaycanı təmsil edəcəyik, vətənimizdədir. Çalışacaq ki, uğuru keçirdək və Azərbaycan himnini səsləndirək, layiqincə təmsil edək. İnanırıq ki, Avropa gənclərinin yay Olimpiya Festivalı cüdoçularımızın karyerasında unudulmaz yarışlardan biri olacaq. Seçmə komandamıza bu yarışlarda uğurlar arzulayırıq.